Ordumuzun həyata keçirdiyi antiterror tədbirləri nəticəsində işğaldan azad olunan Xocalı şəhəri yenidən qurulur. Şəhərdə həyata keçirilən abadlıq quruculuq işləri ilə yerində tanış olmuşuq. Ətraflı Xocalıdan reportajımız var. Hal-hazırda Xocalı şəhəri böyük bir tikinti meydançasını xatırladır. Havanın soyuq və şaxtalı olmasına baxmayaraq, hər tərəfdə iş gedir. Hər kəs əlindən gələn edir ki, tezliklə Xocalı sakinləri öz doğma yurt yuvalarına qayıda bilsinlər. Hazırda şəhərdə olan evlərin bəziləri təmir olunur, bəziləri isə yenidən qurularaq istifadəyə yararlı hala gətirilir. Şəhərdə bərpa və yenidən qurma işlərini həyata keçirən Bakı Abadlıq Xidmətinin memarı Elnur Abdullayevin sözlərinə görə indi 283 evin təmir bərpası aparılır. Bundan başqa içməli su, kanalizasiya, qaz, elektrik və rabitə xəttlərinin çəkilişi həyata keçirilir. Artıq bu işlər tamamlanmaq üzrədir. Onu da qeyd edim ki, Xocalı şəhərinin ərazisində ilkin başlanğıc olaraq təmir bərpa işlərinə başlayarkən şəhər ərazisi tamamilə məişət əşyaları ilə, məişət tullantıları ilə çirklənmişdi və eyni zamanda ekoloji dirimi çox pis vəziyyətdə idi. Xidmətimiz tikinti quruculuq işlərindən yanaşı, paralel şəkildə təmizlik abadlıq işlərini də həyata keçirir. Onu da qeyd edim ki, yaxın gələcəkdə müxtəlif dövlət qurumları tərəfindən köç prosesi həyata keçiriləcək. Artıq şəhərdə mövcud olan bütün tikililərin inventarlaşdırılması başa çatdırılıb. Gələcəkdə yeni binaların inşası da nəzərdə tutulur. Təmirə yararlı evlərin ümumi baxış keçirdikdən sonra əsaslı təmir işlərə başlanılmışdır və təbii ki, şəhər arasında evlərdə aparılan təmir işləri və yeni tikiləcək evlər ailə saylarına uyğun olaraq planlaşdırılır. İnşallah birinci etapda olaraq təmirə yararlı evlərin təhvilindən sonra dövlət qurumları tərəfindən yeni evlərin tikilməsinə göstəriş veriləcək. Yaşayış evləri ilə yanaşı inzibati binalar eləcə də məktəbdə təmir işləri aparılır. Xocalıya köçəcək uşaqlar tezliklə bu məktəbdə öz təhsillərini davam etdirəcəklər. Dəfa Şəhlayı, Rahib Səfərov, Teymur Hüseynli, Fərdəlizadə, İqtisadi Zona, Xocalı.